Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli rayon mərkəzləşdirilmiş kitabxana sisteminin mərkəzi kitabxanasının uşaq şöbəsinin bibloqrafı Hüseyin Vanuridə. 1982-ci il avqustun 19-da BMT-nin baş assambleyası özünün Fələstin məsələsi üzrə xüsusi sesiyasında S78 nömrəli qətnaməsi ilə hər il iyunun 4-ünü beynəlxalq aqressiya qurbanı olan uşaqlar günü kimi qeyd etməyi qərarı almışdır. Hərbi münaqişələr zonasında yaşayan uşaqlar gələcəyi olmayan uşaqlardır. Bütün dünyada lokal münaqişələr zamanı nə qədər uşağın həlak olması haqqında dəqiq statistika aparan yoxdur. Müharibələrdə yalnız əskərlərin deyil, uşaqların da həlak olduğunu unutmamaq üçün BMT bu günü təsis etmişdir. Bu günün əsas məqsədi dünyanın fiziki zorakılığa, mənəvi, psixoloji və ruhi təsirə məruz qalan bütün uşaqlarının ağrılarını və əzablarını hiss etmək cəhdidir. Bu gün həm də BMT-nin həmin uşaqların qorunması haqqında məsələdə öhdəliklərini təsdiq edir. Uşaqlar bizim gələcəyimizdir. Gəlin bu günümüzün işıqlı sabahı olan uşaqlarımızı qoruyaq.